Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Ülvi Həsənlidir. Ülvi bəylə ölkə gündəmini və xüsusilə seçkiləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Ülvi bəy, xoş gəlmişsiniz. Xoş gördük. Çox sağ olun, yaxşı olasınız. Ülvi bəy, ilk sualım seçki günü məntəqələrin birində baş vermiş hadisə ilə bağlıdır. Həmin videoları sosial şəbəkədə paylaşmışdınız. Məntəqə sədri qışqırbağır saldı, polis dəvət elədi məntəqəyə. Nə baş verirdi həmin anda? Həmin məntəqədə deməli, saat 7-də məntəqə bağlandı və komissiya sədri qapıları bağladı, amma səs saymaya başlamadı. Bülletinlər sayılmalı idi, istifadə olunmayan, olunan, qulaqçıqlar falan, prosedur var idi. Bu adam onlara başlamadı və saat 35 dəqiqə ərzində məntəqədən komissiyalar getdi məktəbin başqa otaqlarına, bir dənəsi qaldı, sonra sədrin özü getdi. Bu prosesi uzadırdı. Bu kim, məntəqə sədri kimdənsə zəng gözləyirdi və ümumiyyətlə orada bizim olduğumuz məntəqədə müşahidəçilərin sayı çox idi, canlı yayım eləyənlər çox idi və məntəqə sədri 35 dəqiqə prosesi uzatdı. 35 dəqiqədən sonra başa düşdü ki, yəni oradan biz çıxası deyilik və nə qədər də olsa gözləyəcək. 35 dəqiqədən sonra məntəqənin qapısını açdı və mülki geyimli adamları içəri dəvət elədi. Və həmin adamlar girdilər, mən özümü fiziki zorakılıqla məntəqədən çıxartdılar, bir dənə jurnalisti döydülər orada, həmin insanın telefonu uğradılar, onun avadanlığı orada məhv oldu. Yəni o məntəqədə əməlli başdı, yəni əlbəyaxa dava getdi və sonra həmin anda polislər girdilər məntəqənin içinə, polislər biraz sakitləşdirdilər, həmin adamları uzaqlaşdırdılar. Sonra yenə məntəqə sədri gördü ki, məcbur bizlə saymalıdır orada bülletinləri. Və yəni yenə uzatdı, o məntəqədə yəni seçki getmədi. O məntəqədə seçki səs vermə bitənindən həmən sonra demək olar ki, dağılmışdır. Nəticələr uyğun gəldi mi, yoxsa fərqləri var idi? Nəticələr orada həmin məntəqə sədrinin cibində bülletinlərin olduğu, nə bilim, pencəyinin aşağı cibində bülletinlərin olduğu, başqa məntəqə üzvlərinin bülletinləri sonusuna tökəndə əlavə eləməklərinin biri. Yəni, bunların hamısının görüntüsü var idi və biz bunu MSK-ya təqdim elədik. Məzahir Panahov orada 2 gün əvvəl MSK-da iclas idi. Məzahir Panahov orada mənə nağıl danışdı. Səhv etmirəm, sizi hətta oradan qovmuşdu. Bəli, bəli. Səbəb nə idi? Deməli, Mərkəz Seçki Komissiyasında iclas başladı. İşçi qrupun üzvlərindən biri bir dənə məntəqənin ləğvindən bağlı məsələ qaldırdılar ki, 20 saylı məntəqədə seçki pozulub, üzvlərə, müşahidəçilərə, namizədlərə verilən protokollarla MSK-nın saytında olan protokollar arasında ciddi fərq var. Ona görə də o məntəqənin nəticələri etibarsız olmalıdır. Amma mən 18 məntəqə ilə bağlı ciddi pozuntularla bağlı videolar təqdim eləmişəm, 40 dənə video təqdim eləmişəm 18 məntəqə ilə bağlı. 30 məntəqə ilə bağlı da 100-dən artıq akt təqdim eləmişəm MSK-a. MSK onların heç birinə baxmayıb və həmin günü, mənim şikayətimə baxılan günü, Məzahir Panahov həmin adamları dinləyəndən sonra mənə söz verdilər. Mən də bildirdim ki, birinci elə bu 14 saylı məntəqədən başladım, hansı ki, dava düşmüşdü həmin məntəqədə. Dedim, orada seçkin gedişi tamam pozulubdur. O məntəqə mütləq ləğv olunmalıdır. Məzahir Panahov orada dedi ki, yox, biz həmin məntəqə sədrindən bağlı daha ciddi cəza tədbirləri görəcəyik, onu cəzalandıracaq bu an. Mən də bildirdim ki, onun cəzalandırılması məsələsi, biz onunla bağlı prokurorluğa və Daxili İşlər Nazirliyinə müraciət etmişik artıq. Cəza tədbirlərini həmin adamlar görəcəkdir. Sizin işiniz bu məntəqənin nəticələrini ləğv eləməkdir. Orada seçki prosesi təmiz pozulubdur. Məzahir Pənahov yenə başladı nağıl danışmağa ki, sizin orada çəkmək hüququnuz yox idi, həmin şəxslərdən icazə almışsınız, bunların baxır vaxtlar istifadə elədiyi şablon bəhanələr. Sonra başqa məntəqələrlə bağlı, dedi ki, 14-cü məntəqə ilə bağlı keç, başqa nə şikayətlərim var. Mən başladım 27-ci məntəqə ilə bağlı danışmağa, 24, 25, 7 salı, bir-bir hamısını sadalayıram. Bu da hər dəfəsində yanında bir nəfər oturubdur, yəni eyni şeyləri təkrar eləyən, bir dənə figura otuzurub yanında, göy hüquqşünasdır o adam.
Mən elə bir 5-ci məntəqə deyirəm, filan pozuntu baş verib, video filandı, hadisənin videosu var. Qaldır həmin adam. Deyir ki, həmin məntəqədə o hadisə baş veribdir, həmin şəxs də deyir ki, yox. Yəni, bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə. Mən də dedim ki, bizi bura nəyə dəvət eləmişsiniz? Bizi bura, yəni, teatra baxmağa dəvət eləmişsiniz? Bizim vaxtımızı niyə alırsınız ki, nə şovdur düzəltmişsiniz? Orada bizim mübahisəmiz baş verdi. Mən dedim ki, yəni, bu normal şikayətə baxmaq proseduru, qaydası yoxdur da burada. Yəni, siz baxmırsınız, siz rəsmən saxtakarlığa şərik durursunuz buna. Yəni, həmin vaxtı Məzahir Panov dedi ki, 9 saylı seçki dairəsindən bağlı şikayət dayandırırıq burada, namizədi buradan çıxarda bilərsiniz. Ümumiyyətlə baxılmayacaq. Yəni, dayandırdılar və sonradan mən qərarı MSK-nın saytında və mətbuatda gördüm ki, yalnız bir dənə məntəqə ilə bağlı, mənim şikayətim üzrə bir dənə məntəqə ilə bağlı nəticələrinə etibarsız olmağına bağlı qərar verilirdi. Ülbəy, sizcə nəticəsi ləğv olunan dairələrin, yəni məntəqələrin ləğv olunması nəyə hesablanıb? Yəni, ideal olaraq şikayətlərə baxılıb, yoxsa bunlar ölçülüb biçilən bir hadisədir? Bunlar bir mənalı ölçülüb biçilibdir. Həmin dairələrin, şikayətlər verilən dairələrin bir çoxundan bağlı sosial mediada da faktlar var, videolar var. Və müşahidəçilərin aktarı var, şahid ifadələri var. Yəni, orada çox ciddi faktlar var. Həm bizim dairə ilə bağlı, həm digər dairələrlə bağlı. Amma bunlar sırf hesablanıb ki, həm insanların biraz narazılığını azaltmaq, gözdən pərdə asmaq üçün. Yəni, burada 5 dənə məntəqəni azaltmışaq, burada 3 dənə məntəqənin nəticəsini ləğv eləmişik. Yəni, amma bunlar real saxtakarlığın ortaya çıxartmaq üçün atılan addımlar deyil. Bunlar sadəcə bir az insanları sakitləşdirmək, bir az da gözdən pərdə asmaq, yəni güya ki, bu şikayətlər bağlı. Bir də ola bilər ki, o qismən deməli şikayətlərin təmin olunması məsələsi, növbəti məhkəmələrdə bunların əlinə bir az əsas verir ki, hə, biz şikayətə baxmışıq, güya bu hüquq olaraq doğrudan normal prosedur keçibdir. Amma, yəni ki, o heç bir ciddi prosedur keçilməyib. MSK önündə etiraz edənlərdən biri də siz idiniz həmin gecə. Ümumiyyətlə, orada baş verənlərə Məzahir Pənahovun qiyməti, yəni onu şərh etməsi, verdiyi açıqlama sizi qane etdi mi? Əlbəttə ki, yox. Yəni, Məzahir Pənahov ümumiyyətlə o ölkədə seçki saxtakarlığının başında duran adamdır. Bu adam 3 dəqiqə bundan qabaq başqa bir söz deyə bilər, 3 dəqiqə sonra tamam başqa bir söz deyə bilər. Yəni ki, bu adam elə bir mahiyyətə sahib bir insandır. O adam həmin o aksiyalar olan günün səhərsi verdiyi açıqlamada bildirir ki, çox sağ olsunlar gənclər, fəallar, müşahidəçilər, prosesdə iştirak elədilər, videolar yaydılar. Hətta beynəlxalq televiziyalarıdır, misal çəkir ki, mən oradan baxmışam. Yəni, deyir ki, sağ olsunlar ki, bu adamlar videolar çəkiblər, faktlar təqdim ediblər. Amma iclasda bu adam deyir ki, sizin video çəkmək, müşahidəsinin video çəkmək haqqı yoxdur. Siz ancaq o halda çəkə bilərsiniz ki, həmin şəxs, tutaq ki, kimsə cinayət törədir və biz ondan icazə almalıyıq. Kimsə orada ciddi pozuntu eləyir, biz ondan icazə almalıyıq ki, olar sizin bir dənə o cinayətinizi kadra salaq. Yəni, belə bir absurd, nə bilim, belə bir yəni, gülməli şeylər danışır. Yəni, ona görə də əlbəttə ki, Məzahir Panovun dediyi, yəni ki, qane eləmək bir tərəfə, yəni ki, o adamın ümumiyyətlə bu məsələlərlə bağlı ağız açmağa haqqı yoxdur. Ülbəy, ayın 16-sı Mehman Hüseynovla birlikdə yol polisi tərəfindən saxlanıldınız və hazır qabula aparılıb, orada sərbəst buraxıldınız. Polislərə sual verdiniz mi? Nəyə görə hacı qabul? Nəyə görə şəhərdən kənara aparırsınız? Yəni, buna səbəb nədir? Əslində, bizi ora aparan polislər heç özləri də bilmirdilər, biz hara gedirik. Çünki, onlar bu təlimatı almışdılar mı? Biz haradasa bir 2 saat, 3 saat həmin polislərlə bir maşında gəzdik. O həmin vaxtı mənim müşahidələrim ondan ibarət oldu ki, bu adamlar heç özləri də bilmirdilər bizi birinci hara aparırlar. Sadəcə biz birinci elə bildik, bizi aparıb Qobustanda buraxacaqdılar. Ya Lökbatanda buraxacaqdılar. Yəni, hamısı o istiqamətdədir bu, Kürdəmir yolu. O istiqamətdə biz gedirik. Gedikatda soruşuruq, biz hara gedirik. Bizdə elə bir iki maşın idi. Qabaqdakı maşında Mehman oturmuşdu, bizi tək-tək maşınları oturmuşdu. Arxadakı maşında da mən. Əsas təlimatçı elə bir ki, qabaqcı maşında oturmuşdu. Onu sürən adam idi.
Həmin adam boşum hara gedir? Mənim yanımdakı polislər deyirlər ki, biz bilmirik. O maşın hara gedir, biz ora gedirik. Sonra rəbim Hacıqabulda sonra bizi saxladılar, maşını saxladılar. Bir dənə səhralıq yerdə maşını saxladılar. Orada bunlar bir təxminən yarım saat 40 dəqiqə müşavirə elədilər. Maşından düşdülər elə. Biz maşında qaldıq. Bunlar maşından düşdülər. Söhbət elədilər, nə hara gedəcək, necə gedəcək falan. Yəni kimləsə telefonla danışdılar. Yəni ona görə deyirəm ki, bunların sözləri də bilmirdilər bizi hara aparacaqlar. Yuxarıdan bunlara deyirlər ki, o istiqamətdə gedin xəbər eləyəcək. Böyük ehtimal. Çünki məndə o qənaət yaranmışdı. Sizin geriyə necə qayıdacağınız barədə sual verdilərmi? Yəni cibinizdə pulunuz, paranız varmı? İmkanınız olacaqmı geri qayıtmaq? Yoxsa elə düşürdüb çıxıb getdilər? Yəni ki, o adamlar heç o maraqlandırmır. Yəni o adamlar elə aparıb atırlar falan yerdə, sonra da çıxıb gedirlər. Yəni biz hətta bizi maşından düşürdəndə ehtimala girdik ki, yəni ki, soyuq yer ola bilər, bizi harada aparıb düşürdə bilərlər və yaxud da saxlaya bilərlər. Bizə hətta heç kurtkalarımızı götürməyə imkan verməmişdilər ki, bizim maşından götürək. Yəni eləcəni də bizə aparıb atdılar. Hacıqabul, Kürdəmir o ərazilər idi, yəni ki, yaxın idi. Orada atdılar, sonra da biz xalqın köməyinlə gəldik, çatdıq Bakıya. Yenə də xalq. Ümid bəy, növbəti sualım təbii ki, Jara Bayramovanın məntəqədə döyülməsi ilə bağlıdır. Ümumiyyətlə, belə deyim də, haradasa sizin hadisəyə biraz oxşarlığı var. Ümumiyyətlə, bu hadisəni və ondan sonraki bu hadisəyə verilən qiyməti necə dəyərləndirirsiniz, necə qiymətləndirirsiniz? Jara Bayramovanın hadisəsinə hüquqi qiymət verilməlidir. Bundan bağlı şikayət olunubdur, amma hüquq mühafizə orqanları bundan bağlı ciddi araşdırma aparmalıdırlar və onun nəticəsindən bağlı tədbir görməlidirlər. Ortada fakt var. Yəni, o faktı görməmək, yəni biabırçılıqdır. Məzahir Pənahovun timsalında da o cinayətə şərik olmaqdır. Məzahir Pənahov utanmaz-utanmaz çıxıb deyir ki, orada güya cinayəti, yəni o pozuntunu Jalə Bayramova törədibdir və onunla bağlı tədbir görüləcək. Amma yəni, bu doğrudan biabırçılıqdır. Yəni ki, fakt var. Adam boğur, yəni Bu kiməsə də hansısa bir insanın öldürməyə cəhddir yəni ki, bu. Sonra da məntəqənin ortasında onun saçından sürüyür. Yəni, mən nə bilim, yəni, sonra da məntəqə sədri bununla bağlı bir şərh də verib Qubad İbadoğlunun statusunun altında və orada, belə deyim, millətçiliyi yayıb, bəzi nüanslara toxunub ki, buna qarşı da bir tədbir görülmədi. Mən düzü Azərbaycan bu hüquq mühafizə orqanları, yəni seçki ilə bağlı şikayətlərə baxan qurumlar, eləcə də məhkəmə orqanları, yəni bunun hansı vəziyyətdə olduğunu biz çox yaxşı bilirik. Yəni çox acınacaqlı vəziyyətdir. Azərbaycanda çox təəssüf ki, biz ədalət axtara, ədalət tapa bilmirik. Amma yəni mən ümid eləyirəm ki, bu boyda biabırçılıqla bağlı Daxili İşlər Nazirliyi də, Baş Prokurorluq da hansısa tədbir görər. Görməsələr yəqin ki, yenə bu bizim insanların ədalət axtarışı gedəcək beynəlxalq qurumlara. Yəni ki, ən misalda yəni ki, orada bunun nəticəsi olacaqdır, amma Azərbaycan hökuməti bu biabırçılığı, bu öz başınalıqların, bunların sifətinə yapışmamaq üçün gərək bundan bağlı hansısa bir Siz özünüz Avropa Məhkəməsinə müraciət edəcəksinizmi? Əlbəttə edəcəyik. Növbəti sualım seçicilərinizlə bağlıdır. Seçkidən sonra baş verənlərlə bağlı, onları görüşüb, müzakirə apardınızmı, onların fikrini öyrəndinizmi? Ümumiyyətlə, mənim və bizlə olan başqa dostlarım belə bir fikir var ki, biz gəncik, biz bu prosesdə yeniyik və bizim planlarımız uzun müddətlidir biraz. Biz ancaq bu seçki qutardı və bizim həmin dairədə, həmin ərazidə işimiz, fəaliyyətimiz bitdi, belə bir şey yoxdur. Biz ümumiyyətlə planlaşdırırıq ki, həmin ərazidə bundan sonra da növbəti seçkilərə qədər insanlarla görüşəcəyik, insanların problemlərindən maraqlanacaq, çalışdığımız qədər həmin insanların dərdini ictimailəşdirəcəyik. Yəni, bizim belə planlarımız var və seçkidən sonra da mən öz həmin ərazidə yaxşı tanıdığım insanların bir neçəsindən də görüşmüşəm, onlarla söhbət eləmişik. Yəni, bu proses davamlı olacaqdır bizdə. Yəni, biz həm də bununla göstərəcəyik ki, əslində, deputat necə işləməlidir? Yəni, o gəlib insanların arasında olmalıdır. Millət vəkili kimdir? Millət vəkili insanların problemində gəlib yerində öyrənməlidir ki, getsin tribunada nə danışacağını dəqiq bilsin. Yoxsa gedib orada kiminsə verdiyi vərəqdən nəsə oxumaqla millət vəkili olunmur. Ürün bəy, milli məclisə düşsəydiniz, deyək ki, tək düşmüşsünüz. Bu camiədən belə deyək, tək düşmüşsünüz. Tək başına nə isə dəyişə biləcək və yaxud orada tək başına mübarizə aparacağınıza əminsizmi?
Baxır mən birinci növbədə baxır hansı şərtlərlə mən parlamentə düşəcəm. İndiki şərtlərlə hökumət sübut elədi ki, ora öz gücünə, nə bilim, xalqın gücünə, xalqın iradəsinə ora düşmək mümkün deyil. Ora kimlər düşüb birə-bir, hamısına hökumət razılıq veribdir. Hökumət əgər razılıq verirsə, orada gedib nəsə ciddi iş görmək, insanların ölkədəki ümumiyyətlə problemləri orada səsləndirmək, ən ciddi faktları ortaya qoymaq mümkün deyil. Hökumət sənə hara qədər icazə verib, məsələn, birinə az, birinə çox. Yəni, tutaq ki, müxalif çevrədəndir kimsə və yaxud da ora yaxındır və yaxud da biraz müstəqildir. Onun elə belə o çərçivəsi, sərhəddi biraz geniş olur. Yapdan olan ümumiyyətlə, məsələn, danışmır. Yəni, bu insanlar, o namizədlərin xarakterindən, hansı çevrəyə aid olmağından asılı olaraq, o çərçivə biraz böyür, biraz balazır. Amma o çərçivədir. İstənilən halda orada müəyyən çəpər qoyublar sənə. Sizcə ona görə də gedib orada, gedib orada, mən inanmıram ki, bu situasiyada gedib orada hansısa real iş görmək mən mümkün deyil, mən görmürəm. Sizcə Elkin Qədirli də hər hansı bir çərçivə içində orada fəaliyyət göstərəcək, yoxsa hər hansı bir yenilik gözləmək olar? Mən inanmıram ki, Elkin Qədirli orada hansısa bir ciddi iş görəcəkdir. Nəyə görə deyirəm? Çünki, bir, qanunvericiliklə bağlı, tutaq ki, Elkin Qədirli hansısa iş görəcəksə, buna onun intellektual səviyyəsi də, təcrübəsi də, bazası da var. Amma biz bilirik axı, parlamentdə qanunvericilik necə formalaşır, necə qanun qəbul edilir. Yuxarıdan gəlir, orada heç bir aşağıda hansısa komissiyada real müzakirə falan yoxdur. Yuxarıdan ya aparatdan, ya hansısa başqa qurumdan. Gəlir ki, belə bir dənə qanun qəbul olunur. Sözünə, vergülünə, hər şeyinə qədər. Ona görə bu mənada Elkin Qədirli orada bir iş, mən inanmıram görəcəkdir, gözləmirəm. Orada hansısa bir ciddi siyasətçi kimi belə insanların problemini emosional çatdıracaq, hansısa çıxır, ondan Elkin müəllimdən gözləmirəm. Çünki Elkin müəllim o obrazda adam deyil. Yəni, mən bilmirəm Elkin müəllim orada nəyə gedəcək. Və son sualım, seçkidən sonra təbii ki, sosial şəbəkədə müzakirələr getdi və orada belə bir nüansa fikir verdim ki, seçkiyə qatılan və məğlub olmuş, belə deyək, keçə bilməyən şəxsləri qarşı boykot etmiş şəxslərin xüsusi aqressiyası və belə deyərdim, ironiyası orada öz əksini tapırdı. Sizcə boykot qərarı doğru qərar idi mi? Boykot, mən sırf özümüzlə bağlı deyim ki, biz boykot qərarını bizim özümüz üçün doğru hesab eləmirdik. Sırf gənclər üçün, siyasətə, tutaq ki, bu mənada təzə qoşulan insanlar üçün. Ona görə də biz seçkiyə getdik. Və biz minimum resursla biz əlimizdən gələn hər şey eləmişik. Seçki saxtakarlığının ifrasından bağlı, insanlarla görüşməklə bağlı, yəni insanları seçkiyə gətirməklə bağlı. Yəni, çox təəssüf ki, biz müəyyən məqsədlərimizə nail olmadıq. Amma bu demək deyil ki, biz, məsələn, boykot, yəni görmüşdüyüz, o söhbət var, yəni gördüyüz, biz demişdik. Yəni ki, bu, məncə, düzgün yanaşma deyil. Amma burada konkret, məsələn, Milli Şuradan və Azərbaycan Xalq Səhvəsi Partiyasının boykot eləməyindən gedirsə, məncə, yəni onların müəyyən, necə deyim, yəni müəyyən haqları var. Çünki bunlar uzun müddətli siyasətdədirlər, növbəti dəfə insanların onlara deməyə ki, yenə uduzduz, bəstirində. Yəni ki, bu söhbətləri əsas gətirsək, məncə haqlıydılar. Yəni, onsuz da, onlar ciddi siyasi partiyadır, siyasi qurumlardırlar, uzun müddətli bu prosesin içindədirlər. Onlar əlbəttə bu seçkiyə sırf qələbə, real qələbə çalmaq üçün gedirlər. Yəni, bizim kimi, məsələn, nə burada təcrübə keçmək üçün, nə tutaq ki, hökumətin saxtakarlığını ifşa eləmək üçün. Mən inanmıram da onunla sırf bu səbəblər üçün geçsinlər. Ona görə mən müəyyən haqq görürəm və nəticədə indi kimsə rişxəndlə yanaşa bilər bizə, məsələn, o qətiyyən narahat eləmir. Həmin insanların özünün mahiyyəti də, həmin insanların özünün hansı xislətə sahib olmağındır. Çünki biz burada səmimiyik, biz bu prosesə hansısa mandat alver üçün, hansısa hökumətlə alver eləmək üçün, pul qazanmaq üçün, dırnaq arası, bu başqa məqsədlər üçün getməmişik. Biz bu prosesə səmimi qoşulmuşuq və elan eləmişik hər mərhələsində ki, seçki necə keçib, nə cür keçib. Amma yəni, kimlərsə ona rişqətlə yanaşırsa, yenə deyirəm, həmin insanların özünün nə qədər
problemli adam olduqlarını göstərir. Ümid bəy, təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun, sizə uğurlar arzulayıram. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Ülvi Həsənli idi. Sağ olun, salamat qalın.